Amerika Birləşmiş Ştatlarının poçt şirkətlərindən biri müxtəlif zamanlarda atdığı xeyriyyə addımları ilə diqqət mərkəzinə düşüb. Ənənəsinə sadiq qalan qurum bu dəfə 3 uşağın arzusunu yerinə yetirib. Sürücü olmaq arzusunda olan az yaşlılar öncə təcrübə keçərək təlimatlandırılıblar. İşlərdən öhdəsindən layiqincə gəlməyə çalışan balacalar bütün tapşırıqlara əməl ediblər. Arzularının həyata keçməsi üçün əllərindən gələni əsirgəməyən 3 az yaşlı bu müddət ərzində xeyli əyləniblər. Daha sonra yeni il hədiyələri ilə dolu maşınlara əyləşən balacalar bağlamaları adiyyatı ünvanlara çatdırıblar. Həm yaşıtları isə onları görüncə təəccüblərini gizlədə bilməyiblər. Xatırladaq ki, bu şirkət ötən il Carson adlı 4 yaşlı uşağın sürücü olmaq arzusunu da həyata keçirib.